Salam, hamınızı xoş gördüm. Tərəvəzləri çiğ halda yemeyin. Çünkü tərəvəzləri çiğ halda yedikdə kök yaradır. Bunun da səbəbi onların tərkibində olan lektin maddəsidir. Tərəvəzləri qaynar sudan keçirib istifadə edin. Tərəvəzləri qaynar sudan keçirdikdə onlar kök yaratmır. Məsələn, almanı 2 dəqiqə müddətində qaynar suda saxlayıb yemək lazımdır. Bu qayda ilə şüyüd, cəfəri, kərəvüzü də qaynar suda saxlayıb çıxarın və sonra istifadə edin. Adi halda tərəvəzləri yedikdə onların kök yaratmasının digər səbəbi onlarda yığılıb qalan zəhərli maddələrdir ki, bunlar da sağlamlıq üçün çox ziyanlıdır. Çində, Yaponiyada, Koreyada çiğ tərəvəzləri çiğ halda istifadə edilməsi pis mədəniyyətin göstəricisi kimi qəbul edilir. Hamınızı can sağlığı arzulayıram. Özünüzdə müğayət edin.